Söhbətlərimiz tirali bolışı mümkün. Adamlarını gözdən yaşı qadağan gəhlər gəhirişi mümkün. Qayıl qalıb etdəgə 3 gün, 4 gün gəhirib, qoranışı bağlıdı, gəhini zor qıldı da deyiş mümkün. Lekin şu gəh, gəhliqi çəqəsa bunu nə faydası var? Hiç olmasa bittə söhbətdən bittə sözünü alayını gəməl ya. Mələ həməsini qılanmasınız. Dedin ki, ben yürüdüm eken ben, bana şu noktanı bilmez eken ben. Çünkü bir amal kılaydı, gözüge çıkıp şimdi amal kılaydı, bu da arası hem nasıl yaxşı olup eder. Bana şunu da, Ali gayet etken ahlak manası kütar eder. Kalbimiz baklanadı, nefsimiz cidavlanadı.